Akşamınız xeyir olsun. STV Xəbərin əsas buraxılışı ilə qarşınızdayıq. Beləliklə, bugün STV Xəbərdə hansı xəbərlərlə tanış olduq? Birlikdə izləyək. Elə ilk materialımızdan müsəlmanlıqdan danışacağıq. Adətən 6 yaşından sonra öncələr oğlan uşaqları müsəlman olurdu. İndi isə üstünlük verirlər 6 yaşa qədər və yaxud da yeni doğulan uşaqların sünnət edilməsinə. Bəs dində necə bu məsələyə münasibət necədir? Din və tibdə. Birlikdə izləyək. Başıma heç böyləsi gəlməmişdi. Peki, nə yapalım? Hadi başla. Sen de bağır Şaban. Kökünden halletmiştir inşallah. Müslüman ülkelerinde oğlan uşaqlarının müslüman olmasının sünnetle bağlı hiçbir alaqası yoktu. Bu Kur'an'da öz əksini tapmayıp. Bu sözleri STV Xəbər'e açıklamasında ilahiyatçı Elşad Miri deyip. Onun sözlerine göre bu xurafatdı. Bakın Allah Kur'an-ı Kerim'de Tin suresinde insana gözel surette yarattığını deyir. Başka ayelerde de buna şahit olabiliriz. Allah bizi gözel surette yaradıbsa Allah insana artık neyse əlavə eləyə bilər mi? Yani sonradan, doğulandan sonra bu səfidi deyə bunun bəzi yerlerinin kəsilməsi doğru bir yanaşmadır mı? Baxın, təsəvvür edin, özünüz fikirləşin. Biz övladımızın bizdən asılı olmayan səbəblərlə cərrahiyyə əməliyyatına məruz qoyuruq. Daha doğrusu, uşaqların heç birinin ixtiyarı olmadan, onların istəyi olmadan, onların fikirləri olmadan, onların razılığını almadan biz onlar haqqında belə bir qərar veririk, hökum veririk və bunu həyata keçirdirik. Yəni bizim buna belə bir hüququmuz var mı? Və yaxud da bu sonradan geri qaytarılan bir məsələdir mi? Təbii ki, xeyir. Ona görə də məsələyə bu prizmadan yanaşmağımız daha məqsədə uyğundur, daha doğrudur. Çünki İslamın bir daha deyirəm, mənbəyi Qurandır, Quranda isə Rəbbimiz belə bir şey bildirməyib. Prosedur bir fiziki prosedurdur. Bunun müsbət tərəfi ondan ibarət olsa belə ki, yəni yüzlərlə hikmət olsa belə, bayaq söylədiyimiz kimi bu bir ilahi əmir deyil. İlahi fərman deyil, sadəcə olaraq bir Hz. İbrahimdən qalmış bir adətdir və Peyğəmbərimizin şəriyyətində də daxil olub. Sağlamlıq baxımından olduqca əhəmiyyət kəsb edən bir məsələdir. Yəni, o da təmizliyin bir növüdür, çünki İslam dini pak, təmizliyin üzərində qurulmuş bir dindir. Necə ki, insan dırnaqlarını təmizləyir, lazımsız tüylərini bədəndən təmizləyir, onun nə qədər əhəmiyyəti varsa bizim sağlamlığımız üçün, eyni ilə də o prosedurun insan sağlamlığı üçün müsbət təsirləri çoxdur. Məsələ ilə bağlı həkimlər bildirir ki, sünnət heç bir dini ayin olmasa da, sağlamlıq üçün bir çox faydaları var. Belə ki, sünnət olunan uşaq, digər sünnət olunmayanlara nisbətən, gələcəkdə yarana biləcək xəstəliklərə qarşı daha müqavimətli olur və cinsi yolla keçən xəstəliklərin qarşısını məhz sünnət vasitəsilə almaq mümkündür. Həmçinin sünnət olunmuşlarda penis xərçənginin yaranma riski demək olar ki, yoxdur. Sünnət dərsinin özünün öz problemləri var. Bunlar fimozdur, yəni sünnət dərsinin ucunun yapışmasıdır. Parafimoz halqa şəklində gedib cinsiyyət üzvünü boğması kimi xəstəliklər ola bilir. Bunlardan tamamilə uşağı azad eləmiş oluruq. Lakin əvvəllər sünnəti sadəcə dini göstərişlərlə eləyirdi. Sonradan tibb göstərdi ki, əslində sünnətin tibbi göstərişləri də var. Bunlar sidik yolu infeksiyalarıdır, böyrək anomaliyası olmasıdır. Ümumiyyətlə, sidik infrazat sistemində hər hansı bir anomaliya olanda, hətta müasir elmi tədqiqatlar Fransada aparılmış yeni bir tədqiqatda göstərir ki, sünnət etdiyimiz zaman böyrək anomaliyası olan uşaqlara, uşaqların anomaliyası qismən düzəlir və eyni zamanda infeksiyadan onları tamamilə azad etmiş olur. Əslində, penis xərçənginin yaranan cinsi yolla keçən infeksiyalardır. Cinsi yolla keçən infeksiyanı azaltdığımız zaman penis xərçəngi də ortadan qalxmış olur. Belə çıxır ki, müsəlman kişilər sünnət olunmayan xristiyanlardan daha sağlamdır mı sualına gəlincə isə? Tibbi göstəriş olduğu zaman, məsələn, penis dərisi boğulduğu zaman və ya ucunda yapışıqlıq olub uşaq sidiyə çıxa bilmirsə və ya yetkinlik dövründə penis sünnət dərisində xüsusi yaralar əmələ gəlibsə, cinsi yolla keçən infeksiya yaranıbsa, yenə orada sünnət olunur. Yəni, əslində, heç olunmur demək olmaz. Sadəcə tibbi göstərişlər olduğu zaman sünnət edirlər və
kifayet kadar yüksek sayıda sünnet gayri-Hristiyan ülkelerde, Avrupa'da, Amerika'da da icra olunur. Psixologların sözlerine göre, xüsusilə rayon yerlerinde heç bir anesteziya olunmadan edilen sünnet, həmin uşağın gelecekte psixoloji travmaların yaranmasına, hətta psixoloji cinsi zayıfliyin yaranmasına səbəb ola bilər. Bir evlad, əgər qərarı alınırsa bu sünnet prosedurunu götürüləcək, onunla atası, atası yanında deyilsə, əmisi, dayısı, babası və digər böyüklərdən kimsə ən uyğun şəxs onunla oturmalı bu prosedurun ciddiyyəti barədə danışmaq. Uşağın yaşına uyğun şəkildə, uşağın başa düşəcəyi şəkildə ona bunu anlatmaq ən doğrusudur. Nələr anlatıla bilər? Bu bir kişi tərəfindən anlatıldığına görə kişi öz təcrübəsini, təbii ki, travmatik təcrübədən söhbət getmir. Normal şəkildə mən səni başa düşürəm, məndə də bu narazılıqlar var idi, bu qorxular var idi, məndə bunu düşünürdüm, məndə başıma falan şeyin gələcəyini düşünürdüm. Təxmin edin ki, o nələr düşünə bilər? Onun düşündüklərini ona yansıtmalı bir dillə proyeksiya elətdirin. Yəni ona ötürün, öz düşüncəsini özünə deməyə başlayın ki, uşaq anlaşıldığını hiss eləsin. Psixoloqun sözlərinə görə valideynlərin diqqət etməli olduğu məqamlardan biri də sünnət öncəsi uşaqla söhbətdir. Yəni valideyn uşağa bunun nə üçün lazım olduğunu anlatmalı və yarana biləcək qorxunun azalmasına kömək etməlidir. Yəni burada bəzi ərazilərdə, uzun müddət kəndlərdə uşağın gözünə dəsmal tutulub, uşaq qorxudulub, bir neçə belə deyim, özündən güclü kişinin əhatəsində qolları tutularaq həyata keçirilib, bu təbii ki yan təsirsiz ötüşməz. Ona görə də çalışın, burada müasir dövrdür, müasir tələblər var və artıq biz əvvəlki dövrdə kimi yaşamırıq və həyatımıza yeniliklər qatmalıyıq. Tibbi proseduranı və psixoloji yanaşmanı doğru düzgün yerinə yetirərək bu proseduru tamamlamaq mümkündür. Və bu mümkündürsə, nəyə görə övladınıza əlavədən bir psixoloji narahatlıq yaşadasınız ki, gələcəkdə o müxtəlif nevrotik problemlər yaşaya, gələcəkdə o öz partneri ilə yetkin olanda cinsi problemlər yaşaya. Bunlar təbii ki, gələcək üçün görünən bir şeylərdir. Həmin anda görmürsünüz deyə elə bir fəsadı yoxdur. Nəzərə alın və inanıram ki, bunlar bu dediklərimiz sizin işinizə yarayacaq. Qeyd edək ki, sünnət üçün tibbi zərurət varsa, hər yaşda həyata keçirilə bilər. Lakin tibbi zərurət olmadığı halda, bu cərrahi əməliyyat uşaq üçün ən uyğun vaxt və şəraitdə aparılmalıdır. Xüsusilə 2-6 yaş arası uşaqların psixoloji cəhətdən mənfi təsir edəcəyi üçün lokal anesteziya altında sünnət edilməsi tövsiyə edilmir. Təəssüflər olsun ki, bəzi insanlar bu proseduru gecikdirir və bu həmin uşaqda psixoloji travmaya çevrilir. Deyirəm inşallah, ırvahımı bu illər kəsrəsi olsan, bu milləti yığarıq biz tərəflərə. Hay? Mütləq, mütləq. Gəl, bir bax, biz tərəflərə. Deyirəm Atar bəy qağa, bu pasport almağı ilə sünnətini bir günə salım, uşağın. Nə tər sözdür? Hələn tezdir. Yox, sonra gec olur. Əgər bu yaş aralığında ediləcəksə, ümumi anesteziyaya üstünlük verilməlidir. Erkən neonatal dövr, yəni 1 ay ilə 6 ay arasında sağalmanın sürətli olduğu dövrdür. Sünnət 2 yaşa qədər lokal anesteziya ilə edilə bilər. Araşdırmadan da bəlli olduğu kimi, sünnətin heç bir dini tərəfi olmasa da, sağlamlıq baxımından bir çox üstünlükləri var. Unutmaq olmaz ki, sünnət heç də adi bir əməliyyat növü deyil. Düzgün olunmayan sünnət həmin şəxsdə cinsi orqanın itkisinə səbəb ola bilər. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Daha çox ağır fiziki fəaliyyət tələb edən işlərdə çalışanlarda, ağır idman edənlərdə və təkrarlanan hərəkətlərin həddindən artıq olduğu iş, hobbi və ya idman fəaliyyəti ilə məşğul olan insanlarda daha çox görülən artroz xəstəliyi, oynaqların struktur pozğunluqları ilə bağlı inkişaf eləyə bilər. Peşə sahibləri ya həyat tərzi səbəbindən müəyyən oynaqların həddindən artıq istifadəsi osteoporoz riskini artırır. Bu səbəbdən də artroplastikaya müraciət edənlərin sayında artım müşahidə olunur.
Müasir dövrdə qeyri-sağlam qidalama nəticəsində artıq çəkidən əziyyət çəkənlərin sayı dayanmadan artmaqdadır. Bu səbəblə də çoxları müxtəlif növ idman zallarını üst tutaraq artıq çəkidən qurtulmaq istəyirlər. Mütəxəssislərin sözlərinə görə həm artıq çəki, həm də ondan qurtulmaq üçün çarə saydığımız qeyri-peşəkar idman hərəkətləri artrozlara səbəb olur. Bu isə artroplastikaya və protezlərə tələbatın artması ilə nəticələnir. Yaranan problemə cəmiyyətin diqqətini çəkmək və bu sahədə maarifləndirməni həyata keçirmək məqsədi ilə ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Azərbaycan Sağlamlıq Günləri 1 artroplastika konfransı keçirilib. Degenerativ oynağın dəyişdirilməsi, süni oynaqla dəyişdirilməsi mövzusu çox aktualdır. Və gördüyünüz kimi də Türkiyədən gəlmiş səhiyyə təşkilatçıları bu günkü konfransda iştirak edirlər. Onlar da öz çıxışlarında qeyd etdilər ki, süni oynaqların Türkiyədəki maliyyələşməsi problemləri haqqında məlumat verdilər və dedilər ki, orada artıq maliyyələşmə ilə əlaqəlidirsə, yoxsa başqa sosial problemlərlə əlaqəlidirsə, artıq sosial sığorta sistemləri bu əməliyyatları maliyyələşdirə bilmirlər, çətinlik çəkirlər. Artıq o qədər əməliyyatların sayı artıb ki, maliyyə məsələləri çətinliyə düşür. Biz təbib olaraq xəstəxanalarımızın bütün maddi-texniki bazasını bu yöndə səfərbər eləməyə hazırıq. Hər xəstəxanamızda belə böyük konferans zalları var, imkanlar var. Bu tipli tədbirləri onlarda keçirə bilərik. Ölkədəki tibb cəmiyyətlərinə səslənirəm. Gəlsinlər bu mövzulara daha sıx əməkdaşlıq edək. Yəni, həkimlərimiz hazırdılar bu yenilikləri öyrənməyə. Xəstəxanalarımızın bütün imkanları hazırdır. Və onlara bu şərait yarada bilərik ki, yetər ki, səhiyyə sektorumuzu beynəlxalq standartlara ən qısa zamanda çatdıraq və gələcək nəsilə yaxşı bir səhiyyə sistemi əmanət edə bilək. Konfransda millət vəkilləri, təbib, icbari tibbi sığorta, səhiyyə nazirliyinin nümayəndələri, yerli və xarici mütəxəssislər iştirak ediblər. Artroplastika sahəsində olan gündəlik mövzular həmçinin onların həlli istiqamətində müzakirələr aparılıb. Ulu öndərimiz Heydər Əliyevin 100 illiyi ilə əlaqədar olan keçirilən tədbirlər silsiləsində birinci artroplastika kongresinin keçirilməsi çox önəm daşıyır. Çünki biz yeni texnologiyaların Azərbaycanda tətbiqinin şahidiyik. Bu texnologiyalar xüsusən artroplastika sahəsində artıq bir vüsət almağa başlamışdır və sürətlə bu yeni texnologiyaların tətbiqi həyata keçirilir. Amma bunun üçün davamlı şəkildə kontaktlar, dünyada gedən prosesləri izləmək və bu sahədə bazarlı olmuş müxtəlif elm xadimləri, tibbi avadanlıqları istehsal edən müəssisələr və tibb ləvazimatları xüsusən də bu cür irəli texnologiyalar istehsal olunmuş tibb avadanlıqlarından istifadə çox önəmlidir. Bu baxımdan həm kommunikasiya istiqamətində, həm də yeniliklərlə tanış olma istiqamətində mühüm əhəmiyyət kəsb edir. Benim çıxış konum bugünkü kongresin aktüelliyini içeren artroplastiya üzerindeydi. Ama onun biraz daha farklı bir şekilde detaylarını ifade ettim. Neler yapılması gerekiyor, sistemin düzelmesi veya sistemin başarılı olması için neler yapılması gerektiğini söyledim. Traumatolog ortopediyada yenilik hemşe var. Nece ben hemşe müqayisə edirəm, nece telefon yenilikləri, iPhone'lar dalba-dal çıxırsa, ortopediya sayəsində də implantlar, onların müxtəlifliyi, modern yenilikləri o şəkildə davamlı olaraq gəlir və davamlı yeniliklər var. Təbii ki, biz bu konferanslarla və digər şeylərlə bu cür yeniliklərin arxasınca gedir, yenilikləri öyrənərək onları tətbiq edirik. Konferans 2 gün davam edib. Qeyd edək ki, konferansda canlı bağlantı ilə açıq əməliyyat da aparılıb. Şahnu Qasımova, Bəxtiyar Nəsirov, STV Xəbər. Sağlam olmaq həyat mübarizəsinin əsas şərtlərindən biridir. Elə qidalanmada yol verdiyimiz səhvlər üzündən günü-gündən artan xəstəlikləri nəzərə alaraq ölkəmizdə sağlam qidalanma və qida təhlükəsizliyi 2-ci Respublika forumu keçirilib.
Vücudla yanaşı beynin də sağlamlığı sağlam qidalanmadan başlayır. Zərərli qidalanma vərdişləri sayəsində günü-gündən artan xəstəlikləri nəzərə alaraq, sağlam qidalanmağa diqqəti artırmaq məqsədi ilə ölkəmizdə Sağlam Qidalanma və Qida Təhlükəsizliyi 2-ci Respublika Forumu keçirilib. Forum Gənclərin Töhfəsi İctimai Birliyinin təşkilatçılığı, Azərbaycan-Türkiyə Qida Təhlükəsizliyi İctimai Birliyi və PUŞ 30 şirkətinin tərəfdaşlığı ilə baş tutub. Tədbirdə qeyri-hökumət təşkilatı, media və gəncləri bir araya gətirərək insanların, xüsusən də yeniyetmə və gənclərin zərərli vərdişlər və qeyri-sağlam şəkildə qidalanmanın səbəb olduğu təhlükəli xəstəliklərdən söhbət açaraq, gəncləşən ölümlərdən xilas olmaq üçün zərərli vərdişlərlə mübarizə imkanlarından danışıb. Həmçinin layihə çərçivəsində hazırlanmış İslamda qida mədəniyyəti kitabı və E-kod qida qatqı maddələri mobil tətbiqi təqdim edilib. Sağlam qidalanma və qida təhlükəsizliyi 2-ci Respublika forumumuz baş tutur və bu forumda əsas məqsədimiz gənclər arasında, əhali arasında sağlam həyat tərzinin, sağlam qidalanmanın təşviqi və eyni zamanda bu haqda maarifləndirmədir və xüsusilə də bugün forumumuzda yenə də hər zaman olduğu kimi bir çox yeniliklər təqdim olunacaq. Bu yeniliklərdən biri İslamda qida mədəniyyəti adlı yeni kitabımızdır. Həm müəllifi olduğum Məhsət Hüseynov və eyni zamanda Aysin Vəliyevlə birlikdə yazmışıq. 2 ildən çoxdur kitab üzərində iş gedir. Demək olar ki, 120-dən çox ədəbiyyatdan istifadə etmişik. Xüsusilə də İslamda Müsəlman dünyasında sağlam qidalanmanın bütün nüansları necə xırdalıqla qeyd olunubsa, əsasən bunlara diqqət yetirmişik. Layihə çərçivəsində də bizim bir neçə yeniliyimiz olacaq ki, forum çərçivəsində cəmiyyətimizə təqdim edəcəyik. Onlardan biri təbii ki, WhatsApp qaynar qida xəttidir. Qida təhlükəsinə bağlı WhatsApp qida xəttidir. Eyni zamanda E-kod mobil tətbiqidir ki, istehlakçılar qida qatqı maddələri barədə geniş məlumat əldə edə bilər. Eyni zamanda sağlamqida.az saytıdır ki, burada da mütəmadi olaraq ekspertlərə, mütəxəssislərin gündəlik açıqlamaları, müsahibələri, aktual mövzularla bağlı münasibətləri dərc olunur. İnanıram ki, bugünkü bizim forumumuz, eyni zamanda forum çərçivəsində İslamda qida mədəniyyəti adlı kitabımızı da biz ictimaiyyətə təqdim eləmişik. Ümid varıq ki, bugünkü forumumuz insanlar üçün maraqlı olacaq və faydalılığı davam edəcək. Mən artıq ikinci sağlam qidalanma və qida təhlükəsizliyi forumunu iştirak edirəm. Düşünürəm ki, çox vacib bir tədbirdir. Təbii dövlətin bu sahədə bir xüsusi siyasəti var, mərkəzi hakimiyyəti var, amma vətəndaş cəmiyyəti, qeyri-hökumət təşkilatlarının bu sahədə aktiv iştirakı qoşulması bizi sevindirir. Çünki bizi eyni vaxtda inkişaflarla bərabər təhdidlər də bugün var cəmiyyətimizdə, qlobal dünyamızda. Bu qidalarla bağlıdır. Çünki insan qidalanmalıdır. İnsan üçün bu çox vacib bir meyardır. Və əsasən də müasir dövrümüzdə mənşəyi, tərkibi bilinməyən kütləvi halda qidalar bugün iştahlarımızdadır. Biz əsasən də uşaqlarımız, yetimlərimizin bu sahə qorunmaq üçün maariflənməliyik. Forum çərçivəsində hazırlanmış 3w.sağlamqida.az saytını və Qida Təhlükəsizliyi Hərəkatının qaynar xətti iştirakçılara təqdim olunub. Həmçinin qida təhlükəsizliyi sayəsində qardaş ölkələrin birgə təcrübə mübadiləsinin artırılmasının və ölkə əhalisinin təhlükəsiz qida ilə təmin olunmasının vacibliyi vurğulanıb. Elə bir layihədir ki, bu hər bir insanın həyatı ilə bağlı bir məsələdir, istənilən bir insanın həyatı ilə. Və biz layihənin hələ ilk öncə tanışlığından görürük ki, çoxlu dəyişiklik var bu sahədə. Yəni bir kitab təqdim olunur, saytın dəyişilmiş vəziyyəti təqdim olunur, insanlar üçün qaynar telefon xətti açılır. Bunlar hamısı çox əhəmiyyətli məsələdir və dövlətin qida təhlükəsizliyi sahəsində apardığı siyasətə çox dəstək edən bir layihədir. Düşünürəm ki, bu kimi layihələri daim dövlət agentliyi dəstəkləməlidir və hər bir vətəndaş bir könüllü olaraq bu cür layihənin uğurlu davamlı həyata keçməsinə kömək etməlidir. Bu forum çox böyük əhəmiyyət kəsb edir. Qida təhlükəsizliyi insanların sağlamlığı deməkdir. İnsanların sağlamlığı isə cəmiyyətin bütövlükdə sağlamlığı deməkdir. Və bu ölkəmizin, dövlətimizin gələcəyinin sağlam olması deməkdir. Bu baxımdan da mən bu tədbirin keçirilməsini çox əhəmiyyətli hesab edirəm. Düşünürəm ki, bu ümumiyyətlə hər hansı bir sahə üzrə respublika forumlarının keçirilməsi bu ictimai hadisədir, maarifləndirmədir, insanları səfərbər etmək və insanları bir yerə toplamaq və onları bir yerdə
bu istiqamətə yönəltmək demək çox böyük təşəbbüsdür. Bugün keçirilən forum çox əhəmiyyətli forumdur, şübhəsiz. Bilirsiniz ki, bugün dünyada süni ehtiyaclar günü-gündən artır. Müasir modern insanın həyatında bir çox süni tələbatlar və ehtiyaclar artıq yer alır və bu da sonda insanların qida təhlükəsizliyinə ciddi təhdidlər yaradır. O baxımdan düşünürəm ki, xüsusilə bizim gələcəyimiz olan gənclərin bu sahədə maarifləndirilməsi son dərəcə vacibdir. Qeyd edək ki, forum çərçivəsində qida təhlükəsizliyi sayəsində ictimai nəzarətin gücləndirilməsi və maarifləndirmə işinin daha səmərəli şəkildə aparılması istiqamətində təkliflər toplanaraq növbəti illər üçün fəaliyyət planına əlavə olunacaq. Sonda bütün iştirakçılara sertifikat və İslamda qida mədəniyyəti adlı kitab paylanıb. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər. Rusiyalı onkoloq Maksim Astraxantsev qalxana bənzər vəzi xərçənginin inkişafında bu və ya digər amillər barədə danışıb, o ilk risk faktoru kimi cinsiyyəti göstərib. Mütəxəssisin sözlərinə görə bütün halların təxminən 75%-ini qadınlar təşkil edir. Bundan başqa xərçəngə tutulmada yaş da öz sözünü deyib. Belə ki, pasientlərin 3-də 2-si 20-55 yaşa qədər olan insanlardır. Astraxantsevin sözü gedən xərçəngə risk faktorlarından digər bir səbəb kimi qida rasionunda yodun az olmasını göstərib. Adi xörək duzu əvəzinə yodlaşdırılmış duzdan istifadə vəziyyəti yaxşılaşdırmağa kömək edir deyə o vurğulayıb. Onkoloq rentgen şüalarının təsirlərindən də danışıb, onun sözlərinə görə baş və boyun nahiyəsində radiasiyaya məruz qalmaq da tiroid və follikulyar xərçəngin inkişaf riskini artıra bilər. Ailədə qalxana bənzər vəzi xərçənginin olması da xəstəliyin inkişaf riskini artıran amillərdən biridir deyə həkim bildirib. Dəyişən fəsil zamanı həm də immunitet sistemimiz dəyişir. Belə ki, payızın gəlişi ilə dəyişən hava özünü səhhətimizdə də göstərir. Odur ki, yediklərimizə də, içdiklərimizə də diqqət yetirməkdə fayda var. Bəs bu fəsildə daha çox nə ilə qidalansaq xəstələnmərik, Şahnur Qasımova deyəcək. Həm psixoloji, həm də fizioloji baxımdan təzadlı fəsil olan payızı xəstəliklər fəsildə adlandırırlar. Çünki bu fəsildə insan orqanizmində bir sıra dəyişikliklər baş verir. İmmunitet sistemi zəif olan insanlarda bu dəyişiklik özünü daha qabarıq göstərir. Payızda eləcə də depressiv xəstəliklər, hava damcı yolu ilə keçən xəstəliklər və ruhi sarsıntılar özünü daha çox biruzə verir. Həkim terapevt Süphan Hacıyev STV xəbəri açıqlamasında bildirir ki, xüsusi risk qrupuna daxil olan xəstələrdə immun sistemi daha da ağırlaşır. İmmun sistemi zəif olan insanlarda ümumi halsızlıq, infeksion xəstəliklərə qarşı müqavimət və iş qabiliyyəti zəifləyir. Məsələn, əgər bir insanda bronxit varsa, xroniki bronxit kəskinləşməsi baş verir. Qış aylarında, soyuqlama dövründə biz daha çox virus infeksiyaların yoluxmasının qarşısını, alovlanmasının pik həddə çatmasını görürük açıqcası. Bu cür insanlarımız daha çox uşaq, risk qrupunda uşaqlar və 65 yaş yuxarı insanlardır. Çünki bunlarda immun sistemində müəyyən bir problemlər yaranmış olur. Xüsusilə də xroniki ürək damar, şəkərli diabet, qaraciyər, böyrək xəstəlikləri olan insanlarda sadə virus infeksiyaları, xüsusilə tənəffüs yollarının virus infeksiyaları fəsadlaşıb, ağırlaşıb, yanına bir super infeksiya olaraq bakterial infeksiyanın qoşulması nəticəsində hətta ağırlaşaraq yatış verərək bu xəstələri müalicə etməmiz lazım olur. Güclü immun sisteminə sahib olmanın ən asan yolu sağlam həyat tərzidir. Həkimin sözlərinə görə immun sistemini zəiflətməmək üçün sizi stresə salan faktorlardan özünüzü qorumalı, alkoqol və nikotinin təsirindən uzaq olmalı, balanslı və nizamlı qidalanmalı, mütəmadi şəkildə idmanla məşğul olmalısınız. Bunlar, dediyim kimi, immun sistemi zəif olan insanlardır. Təbii olaraq bu insanlar ev şəraitində mövsüm meyvələrdən daha çox istifadə etməlidirlər, bol-bol maya qəbulləməlidirlər. Xüsusilə də soyuq qış aylarında vitamin D, vitamin C, sink, selen kimi mikroelementlərdən istifadə etməlidirlər. İdmana vaxt ayırmaq lazımdır, günün 3-dən 1-ini yuxu rejimində keçmək lazımdır. Bir də ki, təbii ki, mövsümə uyğun geyinmək lazımdır ki, müəyyən bir infeksiyalar gəlib bizi yaxlamış olmasındır. İnsanın immun sistemi ilk növbədə bağırsaq mikroflorası, hormonal balans və sinir sisteminin vəziyyətindən asılıdır. Bu sistemlərdə baş verən pozulmalar immuniteti zəiflədir. Şahnur Qasımova, Zaur Əliyev, STV Xəbər.
Bax belə, nə yiyəcəyimiz nə qədər yiyəcəyimiz də çox vacibdir. Odur ki, elə ölçülü qidalansaq daha doğru olar. Özünüzə və yaxınlarınıza yaxşı baxın. Sabah yenə eyni saatda, eyni məkanda hər vaxtınız xeyir demək ümidi ilə.